Əkbər Dağlıoğlu yazır ki, qurd yalqız qalanda köpəklər hürər, çaqqallar yalandan ulayıb gedər, cəsarəti olmaz önünə çıxa, boş yerə quyunu bulayıb gedər. Mərdin kölgəsində namərd diksinər, ayaq səslərindən qorxar, çəkinər. Nə ilah eyləsən ulaq olmaz nər, sülənib qab-qacaq, yalayıb gedər. Zənciri qırsa da tuta bilmədi, kənardan qıcandı, yaxın gəlmədi. Quduza yoluxdu, niyə ölmədi, qudurmuş milləti dalayıb gedər. Görəsən hardadır bunun yiyəsi, gecikə bilərsiz quduz iynəsi. Zəncirsiz dolanmaz vallah beləsi, Əkbər öz itini bağlayıb gedər. Əkbər öz itini bağlayıb gedər.